Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Yevlağda itkin düşen 4 yeni yetimə tapılıb. Bir qaz xəbər verir ki, bu barədə Daxil İşlər Nazirliyi məlumat yayıb. Hazırda Yevlağ rayon polis şöbəsində araşdırmalar davam etdirilir. Daxil İşlər Nazirliyi mətbuat xidmətindən bir qaza bildirilib ki, mart ayının 19-unda Yevlağ rayonunun Ərəş kəndində yaşayan 4 yeni yetimə 2008-ci il təvəllüdlü Quleyeva Sona Səyyaf qızı, 2008-ci il təvəllüdlü Musayeva Aysu Nəsimi qızı, 2005-ci il təvəllüdlü İsmailov Nəbi Seyran oğlu və 2005-ci il təvəllüdlü Soltanov Ələmdar Elgün oğlu yaşadıkları evlərdən çıxaraq bir daha geri qayıtmayıblar.